Sağ ol, ağzını şans deneyeceksin. Gösterilen kadr 28 il bundan önce, yani 1993 ilin oktyabr ayının sonlarında çekilip, həmin vaxt Azerbaycanlılar Ermənistan Silahlı Qüvvələrinin hücumu nəticəsində öz dədə-baba torpaqlarından tidərgin düşərək rayon ərazisini tərk edirdilər. İndi isə vəziyyət tamam fərqlidir. Azerbaycan ordusunun qüdrəti sayəsində biz məyus halda çıxdığımız torpaqlara yenidən geri qayıdırıq. Dəyişən tək illər deyil, həm də Zəngilanın görüntüsüdür. Belə ki, ermənilər rayon ərazisini işğal elədiyi zamanlarda dağıntılara məruz qoyublar. Biz də Real TV komandası olaraq həmin dağıntılara məruz qalan yerləri çəkməyə gedirik. Bu yerlər vaxtilə yaşıl donlu, ürək açan mənzərəli yurduydu. İndi erməni ələməyi nəticəsində xarabalığa bənziyir. Bu, həm də dırnaqarası böyük Ermənistan mifinin reanimatorlarının memarlıq nümunəsidir. Yol boyu apardığımız müşahidələr tarixi təcavüzdən başqa bir söz demirdi. Əsker ayağının izi ilə Zəngilana doğru getdiyimiz yol Oxçu çaydan başlayır. Bu, duruca suyu da ermənilər çox bulandırıb. Oxçu çay Arazın sol qoludur. Çay həm Qafan rayonu ərazisindən, həm də Zəngilan rayonu ərazisindən keçir. Çayın uzunluğu 85 km, ümumi hövzəsinin sahəsi isə 1100 kvadrat kilometrdir. Ermənilər çayın adını Voxçi adlandırıblar. Ermənistan həmişə özünə xas olan niyyət və məqsədlərini böyük ustalıqla rəqibinin ayağına yazıb. Lakin tarixi fakt onların bu qara-qura yazılarının üzərindən hər zaman xətt çəkib. 28 ildir işğal altında saxladığı bu torpaqları quraqlığa düçar edən düşmənin xəyalları kimi torpaq sevgisi də utopiyadan başqa bir şey olmayıb. Əks halda görünən kadrlar indi tam başqa cür ola bilərdi. Bura dünyasını dəyişən Zəngilan sakinlərinin uyuduğu məzarlıqdır. Görüntülər isə bir söz deyir. Ermənilər mənfur niyyətlərini yalnız canlı deyil, həm də cansız bədənlər üzərində həyata keçirib. Məzarlar dağıdılıb, meyitlərin qızıl dişləri çıxarılıb. Gördüyünüz yer Zəngilan rayonunun mərkəzinə yaxın yerləşən məzarlıqlardan biridir. Bura Azərbaycanların dəfn olunduğu məzarlıqdır və ətrafdan da məzarlıqların görüntüsü onu deməyə əsas verir ki, ermənilər hansı niyyətdə olublar? Onlar məzarlıqları bugünə salaraq, yəni dağıdaraq sanki iz itirməyə çalışıblar. Zəngilan məzarlığı 27 il ərzində erməni görəşənlərinin mənfur əməllərini həyata keçirdiyi əsas məkanlardan olub. Dağıdılan hər bir qəbir bizim milli mirasımızdır. Lakin indi həmin mirasdan geriyə qalan isə bu mənzərədir. Müqəddəs yerlərimizi, müqəddəs qəbirlərimizi dağıdıblar. Elə günlərə qoyublar ki, qəbirlərin altını oyublar. Qara mərmərlə, ağ mərmərdən olan qəbir daşlarını götürüb aparıblar. Qalan sadə daşların hamısını sındırıb dağıdıblar. Bütün qəbirlərin hissəsini eşiblər qızıl məqsədi ilə, qazanç məqsədi ilə. Məsələn, ağamın künbəzini dağıdıblar, ziyarətgahımızdır, bütün Zəngilan cəmadı gəlirdi, ziyarət edirdi. Ağır seyidə, yəni ocağıdır. Məqsəd isə birdir, iz itirmə planı. Hazırda yanında dayandığım məzarlıq Azərbaycanlara məxsus olmasının bariz nümunələrindən biridir. Məzarlığın üzərində də vəfat edən şəxsin ad, soyad və ata adı yazılıb. Həsənov Hüseynqulu Mehdioğlu, 1906-1973. İşğal etdikləri torpaqların Azərbaycanlara aid olması faktını gerçəklikdən uzaqlaşdırmaq istəyən ermənilərin bu planda suya düşüb. Bu da tarixin heç zaman tam silinmədiyinin göstəricisidir. Tək məzarlıq deyil, hətta dini abidələrimiz belə erməni əli nəticəsində yararsız vəziyyətə salınıb. Elə Zəngilan məscidi kimi. Bura isə Zəngilan şəhərinin mərkəzində yerləşən məscidlərdən biridir. Məscidin görüntüsü də heç buranın Allahın evi olduğunu xatırlatmır. Bu isə ermənilərin bir daha hansı çirkin məqsəddə və niyyətdə olmağının göstəricisi bariz nümunəsidir. Məscid 17-18-ci əsrlərə aid edilir. İbadət evinin Səfəvilər dövründə tikildiyi güman olunur. Allahsız insanın Allahın evinə münasibətini başqa cür sezmək olmazdı. Lakin indi artıq hər şey geridə qalıb. Bu yerlər yenidən Azərbaycana məxsusdur. Zəngilanda əvvəlki kimi yenə günəş şövqlə şöylə saçır, Azərbaycan bayrağı dalğalanır.